Tuzka Media. Ayə, şana pipi, sən pişiksən, sən çör çıçanısan, nə sən hə sərçə tutufiyirsən, ə kişi? Ay, Nazilə xanım! Evdə 5-6 otaq var, bir dənə 3-cü otağın qapısını açmarsan. Canım ki, beydi qoyduq, arvadın ürəyi dardıran çıxdı yerə. 3 dəfə çıxacaq, 3 dəfə. Nələt şeytana! Elə bir ki, üzünün yarısını qıxdırana, o biri yarısını qıxdırana. Sən kimi gəlib burada tüp yiyirsən, ha? Mən də deyirəm, bu nə xışqış səsdir burada səhərdən. Ürək göbəyli yemişəm. Ayə, siz niyə bugünə çıxınız da? 11 yanvar, saat 22.30-da ən baxımlı kanalda. Verilişin baş sponsoru Bizon Energy, xüsusi sponsor Lotus Meşə Texnikaları, sponsorlar Belışka Tumları və Saro Çayları.